Sahipsiz itlər. Bu məsələ Qubada son dövrlərin ən ciddi problemlərindən biridir desək yanılmaraq. Elə it dişləmələri ilə bağlı statistikaya nəzər saldıqda məsələnin nə dərəcədə ciddi olduğunu görmək mümkündür. Belə ki, Quba rayon mərkəzi xəstəxanasına 2020-ci ildə 695, cari ilin 4 ay ərzində isə 163 nəfər it dişləməsi ilə bağlı müraciət edib. Sahibsiz itlər vaksinasiya olunmadığı üçün quduzluq xəstəliyinin əsas daşıyıcılarıdır. Elə sakinlərin ən böyük narahatlığı da məhz bu xəstəliyin yayılması ilə bağlıdır. Məktəbə gidən qadın, uşaq, cumhur üstünə qorxu yaratır. Sarılıq xəstəliyini tutan var. Balinisada çox insanlar qapılıb, şikəstlik, yaralı, qorxu yaratır. Quduzlaşma gidir o itlərə, privikalar olunmur. Hər halda onlara bir tədbir görülsə yaxşıdır, onlara bir sığınacaq verilsə yaxşıdır. Hər halda bu küçələrdən yığışsa çox gözəl olardı. Tezliklə Qubada sahibsiz itlərin sakinlərə yaratdığı problem tarixə qovuşacaq. Çünki regionda ilk dəfə olaraq məhz Qubada sahibsiz itləri üçün sığınacaq yaradılıb. Sığınacağın yaradılmasında məqsəd həm sakinləri təhlükədən qorumaq, həm də itlərə sahib çıxmaqdır. Əhali tərəfindən xəstəxanalarda qeydiyyatdan keçmiş it dişləmələri halları çoxlu təşkil edirdi. Həm biz bunu nəzərə almışıq, həm də birinci növbədə Respublikanın Heydər Əliyev Fondunun vice prezidenti Leyla xanım Əliyevanın böyük nəcib ideyasına biz də qoşularaq, rayonumuzda ilk olaraq həm sahibsiz itlərə sahib çıxmaq, burada onlar üçün sığınacaq yaratdıq ki, bütün problemlər də həm sahibsiz itlərə sahib çıxdıq, həm də bu nəcib təşəbbüsə qoşulduq. 1 hektar ərazini əhatə edən sığınacaqda 10 minədək sahibsiz itin saxlanılması mümkündür. Həmçinin sığınacaqda itlərin müayinə və müalicəsi üçün xüsusi laboratoriya da yaradılıb. Burada sivil yolla itləri çoxalmasının qarşısını almaq üçün əməliyyat otaqlarımız var. Biz uzun müddətlə bütün bu itləri yığaraq hissə-hissə onların hamısını qısırlama əməliyyatı aparacaq və bunların artıq bu heyvanlar insanlar üçün təhlükə yaratmayacaq. Bizim necə ki dostlarımız, dostlarımızlar eləcə də dost olaraq qalacaqlar. Sığınacağın yaradılmasını heyvansevərlər və bu sahə ilə məşğul olan təşkilatlar da yüksək qiymətləndirirlər. Bildiyiniz kimi uzun illər bundan öncə Leyla xanım Əliyeva çağırış eləmişdi ki, sahibsizlərə sahib çıxaq və İdeya İctimai Birliyinin də böyük şuarı budur ki, sahibsizlərə sahib çıxaq. Və biz indi görürük ki, tendensiyalar bu yöndə artır. Həqiqətən də icra hakimiyyəti, cəmiyyət, Quba icra hakimiyyəti hal-hazırda biz ümid edirik, digər icra hakimiyyətləri də bu təşəbbüsün arxasınca gedərlər və belə gözəl təşəbbüsləri öz rayonlarında da həyata keçirərlər. Biz son dərəcə müsbət qiymətləndiririk və böyük təşəkkürümüzü bildiririk ki, belə bir təşəbbüs həyata keçirildi. Yenicə fəaliyyətə başlayan sığınacağı bir çox rəsmilər, o cümlədən Qubada səfərdə olan İsrailin ölkəmizdəki səfirinin müavini Doron Peer də ziyarət etdi. Onlar burada sahibsiz itlər üçün yaradılan şəraitlə tanış oldular.